Azərbaycan televiziya və radio verilişləri qapalı səhmdar cəmiyyətində sədr dəyişikliyindən sonra kütləvi kadr islahatına, keçmiş rəhbərliyin fəaliyyətinin auditinə başlanılıb. Reportun əldə etdiyi məlumata görə, hazırda ASTV-də sədr vəzifəsini icra edən Rövşən Məmmədov ilk olaraq maliyyə sisteminin şəffaflaşdırılması ilə tənzimləmələrə başlayıb. Belə ki, Teleradionun maliyyə idarəsinin rəisi Şahrıza Əliyev və onun müavinləri vəzifəsindən azad olunublar. Onların vəzifədə olduğu müddətdə həyata keçirdiyi bütün maliyyə əməliyyatları ilə bağlı auditə başlanılıb. Televiziyanın maliyyə idarəsinə yeni rəhbər təyin olunub. Əvvəlki rəhbərliyə yaxınlığı ilə tanınan Şahrıza Əliyev bundan əvvəl uzun illər bir çox qurumlarda maliyyə strukturlarını idarə edib. Əldə olunan məlumata görə Şahrıza Əliyev fəaliyyəti ilə bağlı qalmaqallar ilə yadda qalıb. Kadr islahatına daxil olan digər məsələ xəbərlər informasiya redaksiyası ilə bağlıdır. Burada çalışan və indiyədək adları çoxsaylı neqativ məsələlərdə hallanan bəzi əməkdaşlar artıq işdən azad olunublar. Bundan başqa qurumun bir neçə ölkədən təmsilçiləri də işdən çıxarılaraq geri çağırılıb. Bu və digər kadr islahatları ilə bağlı yaxın zamanlarda məlumat veriləcək. İslahatlarla bağlı faktları ASTV-dən təsdiqləyiblər. Qeyd edək ki, Azərbaycan Prezidenti İlham Əliyevin yanvarın 15-də imzaladığı sərəncamla Arif Alşanov qurumun sədri vəzifəsindən azad olunub. Dövlət televiziyasının sədri vəzifəsinin icrası tanınmış jurnalist, sədr müavini vəzifəsini tutmuş Rövşən Məmmədova tapşırılıb.